Bəli, gördüyünüz kimi yer bəlli, sizə göstərdim və hardan haradır. Hal-hazırda Sabunçuda yerləşir, 2 otaqdır, həyətimiz də var, amma maşın daxil olan həyət deyil. Və buyuraq evimizə baxaq inşallah. Hal-hazırda bu iki otağımızdır bizim və burada da bir dənə otağımız yerləşir. Pəncərə istəsiniz aça bilərsiniz buradan pəncərə, mümkündür yəni. Bu da bizim hal-hazırda mətbəximizdir. Pəncərəmiz var yenə də. Hal-hazırda bax evimizin kürsüsü də göz qabağındadır. Evimiz belə bir iki otaqdan ibarət olan həyət evidir. Sanitar qovşağımız. Bir dənə də belə bir ayrı-ayrılıqda sanitar qovşaqlarımızdır. Evimizin qiyməti 39.500 manatdır. Allah ev olmayanlar Allah qismət etsin.